Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. ATV Xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə anonslarla tanış olaq, daha sonra ətraf. Prezident İlham Əliyev Özbəkistanın İnvestisiya, Sənaye və Ticarət Naziri Laziz Qudratovu qəbul etdi. Prezident İlham Əliyev İran səfirliyində oldu. Helikopter qəzasında həlak olanlarla əlaqədar başsağlığı verdi. Təbrizdə helikopter qəzasında həlak olan İran Prezidenti İbrahim Rəisi və Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanla vida mərasimi keçirilir. Daha bir avia qəza. Bu dəfə Londondan Singapura uçan sərnişin təyyarəsi güclü turbulent zonaya düşdü. Bir nəfər dünyasını dəyişdi. Azərbaycanda fitosanitar nəzarət gücləndirilir. Bitki sağlamlığının qorunmasını zəruri edən səbəbləri ATV Xəbərdən biləcəksiniz. Prezident İlham Əliyev bugün Özbəkistan Respublikasının İnvestisiya, Sənaye və Ticarət Naziri Hökumətlərarası Komissiyanın həmsədri Laziz Qudratovu qəbul edib. Qəbula görə minnətdarlığını bildirən Laziz Qudratov Özbəkistan Prezidenti Şavkat Mirziyoyevin salamlarını və ən xoş arzularını dövlətimizin başçısına çatdırdı. O qeyd etdi ki, Özbəkistan Prezidenti ölkələrimiz arasında tərəfdaşlıq münasibətlərinin səviyyəsini yüksək qiymətləndirir. Qonaq vurğuladı ki, Azərbaycan Prezidentinin uzaqgörən və müdrik siyasəti nəticəsində əldə edilmiş uğurlar Özbəkistanda sevinclə qarşılanır. Azərbaycanın beynəlxalq aləmdə nüfuzunun möhkəmləndiyini, iqtisadiyyatımızın dinamik şəkildə inkişaf etdiyini, investisiyaların həcminin artdığını deyən Laziz Qudratov qeyd etdi ki, Azərbaycan qlobal çağırışlara baxmayaraq inflyasiyanı saxlamağa uğurla müvəffəq olub. Qonaq eyni zamanda vurğuladı ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə işğal olunmuş ərazilərin qaytarılması və tarixi ədalətin bərpa olunması təkcə Azərbaycanın deyil, bütün türk dövlətlərinin tarixində mühüm hadisə olmuşdu. Nazir qeyd etdi ki, Özbəkistanda bu tarixi hadisə böyük sevinclə qarşılanmışdı. O, əməkdaşlığımızın möhkəmlənməsinə yönəlmiş təşəbbüslərin reallaşması işinə göstərdiyi dəstəyə görə dövlətimizin başçısına minnətdarlığını bildirdi. Prezident İlham Əliyev Şavkat Mirziyoyevin salamlarına və ən xoş arzularına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Özbəkistan prezidentinə çatdırmağı xahiş etdi. Dövlətimizin başçısı qeyd etdi ki, Özbəkistan prezidentinin rəhbərliyi ilə həyata keçirilən inkişaf prosesləri Azərbaycanda böyük maraqla izlənilir və Özbəkistan prezidentinin iqtisadi islahatlar, sosial və digər bütün sahələrin inkişafına yönəlmiş siyasəti konkret nəticələr verir. Prezident İlham Əliyev Özbəkistana səfərini məmnunluqla xatırlayaraq, səfər zamanı bu ölkənin sənaye potensialı və tarixi mədəni irsin qorunması ilə bağlı məsələlərin uğurla həll olunmasının şahidi olduğunu dedi. Dövlətimizin başçısı əməkdaşlığımızın inkişafı ilə bağlı qarşılıqlı fəaliyyətin bundan sonra da davam etdiriləcəyinə əminliyini bildirdi. Prezident İlham Əliyev xüsusi olaraq Azərbaycanın suverenliyinin bərpa olunması işində Özbəkistanın və Özbək xalqının dəstəyini yüksək qiymətləndirdi. Dövlətimizin başçısı Şavkat Mirziyoyevlə Füzuli və Şuşa şəhərlərinə səfərlərinə də toxunaraq, Füzulidə Özbəkistan prezidentinin və xalqının hədiyyəsi olan məktəbin açılışının da rəmzi xarakter daşıdığını dedi. Prezident İlham Əliyev Laziz Qudratovun ölkəmizə səfərinin iqtisadi əməkdaşlığın möhkəmlənməsi ilə bağlı layihələrin bir daha nəzərdən keçirilməsi üçün yaxşı imkan yaratdığını vurğuladı. Prezident İlham Əliyev bugün İran İslam Respublikasının ölkəmizdəki səfirliyində olub. İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisinin, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın və digər müşahidə edən şəxslərin helikopter qəzasında faciəli surətdə həlak olmaları ilə əlaqədar başsağlığı verib. İran İslam Respublikasının ölkəmizdəki səfirliyinin müvəqqəti işlər vəkili Seyid Cəfər Ağayi dövlətimizin başçısını qarşıladı. Prezident İlham Əliyev matəm kitabına ürək sözlərini yazdı. Sonra dövlətimizin başçısı səfirliyin müvəqqəti işlər vəkili ilə söhbət etdi. İran İslam Respublikasının prezidenti cənab Seyid İbrahim Rəisinin faciəli şəkildə həlak olması bizim hamımızı dərindən sarsıtdı. Onunla bərabər Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və digər şəxslər faciəli şəkildə həlak olublar. Allah onlara rəhmət eləsin, İran xalqının başı sağ olsun. Bu böyük itkidir. Bu
bu itki təkcə İran xalqına, dövlətinə üz verməyib, bütün müsəlman aləminə üz verib. Seyid İbrahim rəisi böyük dövlət xadimi idi, görkəmli siyasətçi və İran xalqının etibarını qazanmış böyük şəxsiyyət idi. Mənim onunla çox saylı görüşlərim hər zaman məndə çox böyük təəssürat izi buraxırdı. Onunla son görüşüm isə tarixi bir görüşüydü və həm o, həm də mən bu görüşü məhz tarixi görüş kimi adlandırmışdıq. Dövlət sərhədində böyük infrastruktur layihəsinin açılışında birgə iştirakımız İran-Azərbaycan əlaqələrinin nə qədər möhkəm olmasından xəbər verirdi. Həm xalqlarımıza, həm bütün dünyaya çox açıq mesaj idi ki, biz dostluq, qardaşıq, biz birlikdə bundan sonra olacağıq. Və açılış mərasimindən sonra həm mərhum prezident rəisinin, həm də mənim rəsmi açıqlamalarımız çox ciddi siyasi məna daşıyırdı. Hər iki prezident açıq bəyan etmişdi ki, bu bölgənin gələcək inkişafında bölgədə yerləşən ölkələr fəal iştirak etməlidir. Faciənin baş verməsi əlbəttə ki, böyük dərddir həm onun yaxınlarına, həm onu tanıyanlara. Amma təsəlli verən odur ki, o öz həyatını İran xalqının inkişafına həsr etmişdir. İran dövlətinin milli maraqlarının müdafiə edilməsində onun xüsusi rolu var idi. Həm prezident vəzifəsində çalışdığı zaman, həm ondan əvvəlki dövrlərdə o İran xalqının rifahına çalışırdı və milli maraqların müdafiəsində onun böyük rolu olmuşdur. Bildiyiniz kimi, faciədən əvvəl biz 2 saatdan çox birlikdə idik. 1 saatdan çox davam edən iki tərəfli görüş əsnasında bir çox önəmli məsələlər müzakirə edilmişdir. İran-Azərbaycan əlaqələrinin inkişafının gələcək istiqamətləri bir daha təsdiqlənmişdir. Və hər iki tərəfin güclü siyasi iradəsi bir daha nümayiş etdirilmişdir. Bununla bərabər biz konkret infrastruktur layihələri haqqında geniş fikir mübadiləsi aparmışdı. Önəmli qərarlar qəbul edilmişdi. O görüşdə iştirak edən şəxslər bunu əminəm ki, İranın yeni rəhbərliyinə çatdıracaqlar. Bütün əldə edilmiş razılaşmalar əminəm ki, icra ediləcək. Çünki bu, İran və Azərbaycan xalqlarının iradəsinə söykənir və biz mərhum prezident rəisi ilə söhbət əsnasında qəti iradəmizi bildirdik ki, bundan sonra böyük layihələrin sayı çox olacaq. Həm iki tərəfli, həm çox tərəfli formatda. Əfsuslar olsun ki, gələcək layihələrin icrasını görmək ona nəsib olmayıb. Tale ilə hər kəs barışmalıdır. Ancaq yenə də deyirəm, təsəlli verən amil odur ki, öz həyatını İranın inkişafına qurban vermişdir. Və bizim yaddaşımızda İran xalqının, Azərbaycan xalqının yaddaşında o parlaq şəxsiyyət, böyük dövlət xadimi,
Azərbaycan dövlətinin və xalqının böyük dostu kimi qalacaq. Bir daha başını sağ olsun, Allah rəhmət eləsin. Seyid Cəfər Ağayi səfirliyə gələrək başsağlığı verdiyinə görə Azərbaycan prezidentinə minnətdarlığını bildirdi. Yeri gəlmişkən, bugün helikopter qəzasında həyatını itirən İran prezidenti İbrahim Rəisi və digər yüksək vəzifəli şəxslərlə vida mərasimi keçirilir. Təbriz şəhərində vida mərasimi böyük izdihama səbəb olub. Minlərlə insan mərhum dövlət başçısı ilə vidalaşmaq üçün axın edib. Daha sonra İbrahim Rəisi və İranlı məmurların cənazələri vida üçün Qum şəhərinə aparılıb. Mərasimdən sonra həlak olanların nəşi cənazə namazı üçün Tehrana gətirilib. Mərhum prezident İbrahim Rəisinin cənazəsi paytaxtdan doğulduğu Məşhəd şəhərinə aparılacaq və mayın 23-də orada dəfn ediləcək. Xatırladaq ki, İran prezidenti İbrahim Rəisi və bir sıra rəsmi şəxslərin olduğu helikopter mayın 19-da qəzaya uğrayıb. Hadisə nəticəsində helikopterdəki bütün şəxslər həlak olublar. İranda prezident İbrahim Rəisinin vəfatı ilə əlaqədar 5 günlük milli matəm elan edilib. Türkiyə, Pakistan, Hindistan, İraq, Suriya, Tacikistan, Livan və Kubada da İranla həmrəylik əlaməti olaraq matəm elan edilib. İranda baş verən helikopter faciəsi ilə əlaqədar Milli Məclis başsağlığı verib. Faciədə həlak olan İran prezidenti və digərlərinin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Hörmətli həmkarlar, bildiyiniz kimi İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullayan və digər müşahidə edən şəxslər helikopter qəzasında həlak olmuşlar. Faciə ilə əlaqədar biz dost və qardaş İran xalqının kədərinə şərik oluruq və hələk olanlara Allahdan rəhmət, onların yaxınlarına və bütün İran xalqına səbir diləyirik və bir dəqiqəli sükutla yad edirik. Allah rəhmət eləsin. Davam edirik. Londondan Singapura uçan təyyarənin güclü turbulent zonaya düşməsi insan tələfatına səbəb olub. Hadisə nəticəsində bir nəfər həlak olub, 30 nəfər xəsarət alıb. Singapura Airlines şirkətinə məxsus təyyarə Bangkokda eniş edib. Hadisə baş verən zaman təyyarənin göyərtəsində 211 sərnişin 18 heyət üzvü olub. Rusiya-Ukrayna müharibəsi şiddətlənir. Qarşılıqlı hava hücumlarında itkilər və dağıntılar var. Müharibənin kəskinləşməsi fonunda Qərb Kiyevə hərbi yardımları artırmağı düşünür. Rusiyanın dondurulmuş aktivləri də Ukraynaya yardıma sərf ediləcək. Avropa İttifaqı ölkələri Rusiya Mərkəzi Bankının dondurulmuş aktivlərindən əldə olunan gəlirləri Ukraynanın xeyrinə yönəltmək qərarına gəliblər. Bu barədə Çexiyanın Xarici İşlər Naziri Yan Lipavski X şəbəkəsində məlumat verib. Təkcə bu il məbləğ 3,26 milyard dollar təşkil edə bilər. Onun sözlərinə görə bu məbləğin 90% Ukraynanın hərbi ehtiyaclarına sərf olunacaq. Bu arada Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock elan olunmamış səfərlə Kiyevə gəlib. Diplomat Ukrayna ilə həmrəliyini ifadə edib. Baerbock, Rusiyanın mülki infrastruktura kütləvi aviya zərbələrindən sonra Ukraynada vəziyyətin kəskin şəkildə pisləşdiyini bildirib. Almaniyalı nazir Ukraynanın hava məkanının qorunmasında daha çox dəstəyə çağırıb. Yeri gəlmişkən, İspaniya Ukraynaya yeni hərbi yardım paketi göndərəcək. Bu paketə Leopard tankları da daxildir. Bunu İspaniyanın müdafiə naziri Margarita Robles bildirib. Onun sözlərinə görə, tanklar iyunun sonunda Kiyevə göndəriləcək. Paketə həmçinin Patriot Zenit raket kompleksi üçün mərmilər, 155 mm-lik artilleri resursatları və pilotsuz uçuş aparatları əleyhinə müdafiə sistemləri daxildir. Litva isə Fransanın rəhbərliyi etdiyi koalisiyanın tərkibində Ukraynaya öz hərbi təlimatçılarını göndərməyə hazırdır. Bunu ölkənin Xarici İşlər Naziri Gabrielius Landsbergis bildirib. Onun sözlərinə görə buna cavab olaraq Fransada öz növbəsində Baltikyanı ölkələrdə hava hücumuna müdafiə sistemlərini yerləşdirə və digər ölkələri də bunda iştirak etməyə razı salmağa çalışa bilər. Bu arada Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları səngimir.
Rusiyanın Belqrad vilayəti növbəti dəfə atəşə tutulub. Ölkənin Müdafiə Nazirliyinin məlumatına görə vilayət səmasına Ukraynaya məxsus Olga raketi və iki pilotsuz uçuş aparatı vurulub. Dronlardan biri sürücü və üç sərnişinin olduğu miniş avtomobili zədələyib. Nəticədə bir qadın aldığı xəsarətlərdən dünyasını dəyişib. Rusiya hərbçiləri isə Xarkov vilayətində yaşayış evləri və nəqliyyat vasitələrini atəşə tutublar. Dron hücumu nəticəsində azı 5 nəfər xəsarət alıb. 2 evin tamamilə yandığı bildirilir. Xəbər Əliyeva, İlkin Əli, ASTV Xəbər. Yaxın şərqdə də vəziyyət gərgin olaraq qalır. İsrail ordusu Qəzzada terrorçuların 70 hədəfini vurduğunu açıqlayıb. Anklavın cənubu, şimalı və mərkəzində xeyli sayda terrorçunun zərərsizləşdirildiyi bildirilir. Digər tərəfdən Yordan çayının qərb sahilində şiddətli qarşı durmalar qeydə alınıb, ölən və yaralılar var. İsrail ordusu Yordan çayının qərb sahilində antiterror əməliyyatına başlayıb. Bu barədə müdafiə qüvvələrinin yaydığı bəyanatda deyilir. Əməliyyatla bağlı təfərrüatlar hələ ki açıqlanmır. Yerli media hərbçilərlə radikal qüvvələr arasında atışma getdiyi barədə məlumat yayıb. Fələstin Səhiyyə Nazirliyi Cenində reydlər zamanı 7 nəfərin həlak olduğunu, 12 nəfərin yaralandığını açıqlayıb. Yaralılardan üçünün vəziyyəti ağırdır. İsrail Müdafiə Qüvvələri Qəzzanın cənubunda Rəfah şəhərində, şimalda Cəbəliyyədə, eləcə də anklavın mərkəzində də hərbi əməliyyatları davam etdirir. Ordunun mətbuat xidmətinin yaydığı açıqlamaya əsasən, Rəfahda İsrail hərbçiləri bir neçə terrorçunu zərərsizləşdirib, raket və əlavə hərbi texnika aşkar ediblər. Cəbəliyyədə də silahlıların zərərsizləşdirildiyi bildirilir. Son sutkada İsrail Hərbi Hava Qüvvələri Qəzza ərazisində radikalların 70 hədəfini vurub. Vurulmuş obyektlər arasında hərbi komplekslər, silah-sursat anbarları, raket buraxılış qurğuları və müşahidə məntəqələri olub. Fərdə Abbasova, ASTV Xəbər. Afrikadan xəbərimiz var. Aprel ayında Sudanda ərzaq qiymətləri davamlı münaqişə səbəbindən ötən ilin eyni dövrü ilə müqayisədə 127%-dən çox artıb. Bu barədə Ümumdünya Ərzaq Proqramı hesabat açıqlayıb. Qeyd olunur ki, artan ərzaq qiymətləri ötən ildə Sudan silahlı qüvvələri və çevik dəstək qüvvələri arasında başlayan vətəndaş müharibəsinin nəticəsidir. Münaqişədən söz düşmüşkən, şiddətli olmasa da tərəflərin bir-birinə hücumları davam edir. Çevik dəstək qüvvələrinin bəyanatına görə Sudan silahlı qüvvələri Xartum Neft Emal zavoduna hava zərbəsi indirib. Yerli mediyası xəbər verir ki, çevik dəstək qüvvələri elə həmin gün Sudanın mərkəzindəki Giziraya hücum edib, nəticədə bir nəfər ölüb, bir neçə nəfər yaralanıb. Qırmızı dənizdə Husilərin hücumları fonunda Birləşmiş Ştatlarda PUA itkilərinin artımı müşahidə olunur. Birləşmiş Ştatlar ordusuna məxsus pilotsuz uçuş aparatı növbəti dəfə quru əsaslı hava hücumundan müdafiə sistemi ilə vurulub. Bu barədə hərəkatın hərbi nümayəndəsi Yəhya Səriyə məlumat verib. Husi sözcüsü qeyd edib ki, bu, yaxın şərqdə gərginliyin artmasından bəri qiyamçılar tərəfindən vurulan 5-ci Amerika PUA-sıdır. Bundan əlavə, beynəlxalq koalisiyaya məxsus onlarla dron Husilər tərəfindən vurulub. Davam edirik. Polis əməkdaşlarının həyata keçirdiyi növbəti tədbirlər nəticəsində 3 nəfər Hindistan vətəndaşına qarşı dələduzluq etməkdə şübhəli bilinən Pakistan vətəndaşı Şahid Kamran Ali saxlanılıb. O zərər çəkənlərə Amerika Birləşmiş Ştatlarına getməkdə köməklik etmək vədi ilə onların maddi vəsaitini ələ keçirib. Onun qanuna zidd hərəkətlərindən zərər çəkən digər şəxslərin də olma ehtimalı araşdırılır. Ölkəmizdə fitosanitar nəzarət tədbirləri gücləndirilir. Ötən il idxal edilən bitki və bitkiçilik məhsullarında aşkarlanan karantin tətbiq olunan zərərli orqanizmlərlə bağlı ixracatçı ölkələrə 829 bildiriş göndərilib. Bunlardan 49-u əkin və səpin materiallarında aşkarlanıb. Yaşıl Dünya naminə Bitki Sağlamlığı Forumunda bitki və bitkiçilik məhsullarının istehsalı və təhlükəsiz ticarətinin genişləndirilməsi və bu sahədə müvafiq qurumlarla əməkdaşlığın vacibliyi ilə danışılıb. Fermerlərin sağlam toxum məhsulları ilə təminatı və ölkə ərazisinin təhlükəli yeni bitki xəstəliklərindən mühafizə olunması istiqamətində geniş həcmli fəaliyyətlər icra edilir. Respublikada bitkiçilik məhsullarının istehsalı və ixracı üçün yarana biləcək təhlükələrin qarşısını almaq üçün pomidor, biber, kartof kimi təsərrüfat əhəmiyyətli bitkilərin əkin materiallarının idxalı zamanı həyata keçirilən fitosanitar tədbirləri daha da genişləndirilib. 2023-cü il ərzində 1380 bitkiçilik təsərrüfatında monitorinq aparılmış
Həmin təsərrüfatlardan götürülmüş nümunələrin laborator müayinəsi nəticəsində 172 təsərrüfatda 176 halda karantin tətbiq edilən zərərli orqanizmlər aşkarlanmışdır. Son illər müxtəlif səbəblərdən ərzaq məhsullarının qiymətlərində artımların baş verməsi bitki sağlamlığının qorunmasına zərur edir. Bitkiçilik məhsullarının zərərli orqanizmlərə yoluxması səbəbləri müxtəlifdir. Hazırda ölkə ərazisində bir sıra bitki növləri, o cümlədən eldar şamı və zeytun ağaclarında xəstəliklərin yaranması və miqyasın genişlənməsi müşahidə edilir ki, bu da öz növbəsində bitki sağlamlığı istiqamətində görülən tədbirlərin vacibliyi, zərurətini artır. Beynəlxalq səyahətlərin və ticarətin artması bitki zərərvericilərinin və xəstəliklərinin bir ölkədən digərinə yayılmasına səbəb oldu. İndi geniş şəkildə qəbul edilir ki, zərərvericilər biomüxtəlifliyin itməsinə səbəb olan və planetimizi saxlayan incə həyat şəbəkəsini təhdid edən əsas amillərdən biridir. Yaşıl kənd təsərrüfatı təcrübələrinin təşviq edilməsi biomüxtəlifliyi gücləndirmək üçün Milli Bitki Sağlamlığı İnstitutları, eləcə də regional və beynəlxalq təşkilatların əməkdaşlığı vacibdir. Forumda digər çıxış edənlər ölkəmizdə aqrar sahədə aparılan islahatlardan, bitkiçiliyin inkişafı istiqamətində görülən işlərdən və bu sahədə əldə olunan nailiyyətlərdən danışıblar. İştirakçılar tədbirin Azərbaycanda və regional miqyasda bitki sağlamlığının, bununla da ərzaq təhlükəsizliyinin təmin edilməsinə töhfə verəcəyinə əminliklərini ifadə ediblər. Günay Bünyadzadə, Zaur Dadaşov, Nərmin Kərim, Astava Xəbər. Hörmətli tamaşaçılar, son dəqiqə məlumatını nəzərinizə çatdırırıq. Tərtərdə mina partlayışı olub. Hadisə 59 yaşlı Arzu Hacıyev rayonun Həsənqaya kəndində keçmiş təmas xətti yaxınlığında minalardan təmizlənməmiş ərazidə heyvan otararkən baş verib. O aldığı xəsarətlərdən dünyasını dəyişib. Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyi bir daha vətəndaşları təhlükəsizlik qaydalarına riayət etməyə, mina təhlükəsi işarələrinin göstəricilərinə diqqətlə yanaşmağa və bələd olmadıqları ərazilərə keçməməyə çağırıb. Astava xəbəri izləyirsiniz. Dahi Azərbaycan şairi Nizami Gəncəvinin əlyazmalarının vahid kataloqu və məlumat bazası yaradılır. Bununla bağlı Oxford Universitetinin Nizami Gəncəvi Mərkəzinin 3 illik layihəsi həyata keçirilir. Vahid kataloqda Nizami Gəncəvinin əlyazmalarının sayı və dünyada yayılması, mənbələri, həqiqiliyini və keyfiyyətini sənədləşdirən məlumatlar toplanacaq. Nizami Gəncəvinin əsərlərinin 4000-ə yaxın əlyazması təqribən 600 il ərzində dəfələrlə köçürülərək yaxın Şərq, Cənubi və Orta Asiya, Qafqaz və Qərb ölkələrinin kitabxanalarında geniş yayılıb. Lakin mövcud məlumatların dağınıq olması, köhnəlməsi, mətni köçürənlərin qiymətli qeydlərini ehtiva etməməsi, bəzən tarixi səhvlərə yol verilməsi vahid kataloqun yaradılmasını zəruri edir. Oxford Universitetinin Nizami Gəncəvi Mərkəzinin Nizami Gəncəvinin əlyazmalarının birləşmiş kataloqu və məlumat bazası layihəsinin Azərbaycan tərəfindən rəhbəri akademik Nərgiz Paşayeva, Böyük Britaniya tərəfindən isə professor Edmund Herzigdir. Biz toplanan məlumatları etibarlı mənbəyə çevirəcəyik. Bu məlumatlar tədqiqatçılar, tərcüməçilər, tələbələr üçün çox faydalı olacaq. Onlar biləcəklər ki, bu əlyazmalar hardadır, nə vaxt yazılıb, sahibi kimdir. İnanıram ki, bu çox əhəmiyyətli layihədir. Layihə müxtəlif tərəfdaşların iştirakı ilə həyata keçirilir. Mən və mənim kimi Oxford Universitetindəki həmkarlarım əlyazmaların ingilis dilinə tərcüməsi və onlayn data bazanın yaradılması ilə məşğuluq. İrandakı həmkarımız Əli Mirənsari əlyazmaları identifikasiya etmək istiqamətində çox iş görüb. Azərbaycanda Elmlər Akademiyasında işləyən həmkarlarımızla faydalı fəaliyyətdəyik. Onlar da əlyazmaları Azərbaycan dilinə tərcümə edirlər. Düşünürəm ki, Böyük Britaniya, Azərbaycan və İran tədqiqatçıları arasında bu cür əməkdaşlıq çox yaxşı nəticə verəcək. Azərbaycanlı alimlərin iştirakı ilə 3 ilə reallaşdırılacaq layihə üzrə görüləcək işlərin, aparılacaq tədqiqatların müzakirəsi zamanı müxtəlif maraqlı təkliflər səsləndi. Qeyd edildi ki, layihə dahi şairin indiyədək taliyə məlum olmayan əlyazmalarını tapılıb aşkarlanmasına dəstək olacaq. Nizami Gəncəvinin əsərlərinin vahid kataloqu ilkin olaraq Oxford Universitetinin tədqiqat arxivində fars və ingilis dillərində məlumat bazası kimi yerləşdiriləcək və yeni nəticələr əldə olunduqca bura əlavə ediləcək.
edənə qədər bu vahid bir məlumat bazası olmayıb. Və bu məlumat bazasını yaratmaq da sözün əsr mənasında böyük bir məsuliyyət, böyük bir hünər istəyər. Və biz buna başlamışıq, artıq bu işi ümidvarıq ki, yerinə yetirəcəyik. Əsas məqamlar nədir? Bu kataloqu yaratmaq, kataloqun elektron versiyasını Oxford Universitetinin araşdırmalar bazasında yerləşdirmək. Toplanan məlumatlar eyni zamanda fars, ingilis və Azərbaycan dillərində kitab şəklində nəşr olunacaq. And I've been working on several projects relating Avropa ilə Azərbaycan arasında əlaqələrə həsr olunan bir neçə layihə üzərində işləyirəm. Layihələrdən biri 16-cı əsrdən tutmuş 20-ci əsrədək olan Azərbaycan və Britaniya əlaqələrinə həsr edilib. Ümid edirəm ki, Bakıda bu əlaqələrə həsr olunan sərgi keçirəcəm. Digər bir layihə Azərbaycana səfər edən Avropalı səyyahların notlarının tərcümələri ilə bağlıdır. Bununla bağlı kitab hazırlamaq niyyətindəyik. Layihənin əsas tədqiqatçısı Böyük İslam Ensiklopediyası Mərkəzinin təmsilçisi Professor Əli Mir Ənsari tədqiqatları Tehran, Bakı və Böyük Britaniyada aparır. Digər bir tədqiqatçı Məhəmməd Füzuli adına Əlyazmalar İnstitutun Şöbə Müdiri Nəsib Göyüşov, Əlyazmaları Azərbaycan dilinə tərcümə etməklə yanaşı, rus dili kitabxana kataloqlarından da dəyərli məlumatlar toplayır. Kataloqa dünyanın bütün ölkələrindən çıxış mümkün olacaq. Bununla da, dahi Azərbaycan şairinin irsinin daha asan öyrənilməsi bütün mütəxəssislər üçün əlçatan olacaq. Südabə Cahangirli, Orxan Qayıbov, ASTV Xəbər. Özbəkistan paytaxtı Daşkənddə Qərbi Azərbaycana qayıdış Türk Dünyası Samiti baş tutub. Tədbirdə işğaldan azad edilən ərazilərlə yanaşı, əcdadlarımızın qədim torpaqları olan Qərbi Azərbaycana da qayıdışın təmin edilməsi məqsədi ilə Prezident İlham Əliyev tərəfindən mühüm addımların atıldığı diqqətə çatdırılıb. Qeyd edilib ki, bu məsələdəki siyasi mübarizəyə dəstək məqsədi ilə Daşkənddə Qərbi Azərbaycana qayıdış Türk Dünyası Samitinin keçirilməsi böyük önəm kəsb edir. İşğaldan azad edilən ərazilərin dirçəldilməsində Özbəkistanın da dəstəyi xüsusi vurğulanıb. Daha sonra Qərbi Azərbaycana qayıdışın Türk dünyasına yansıması və böyük qayıdış Azərbaycanlı qaçqınların qayıdışı, onların hüquqlarının müdafiəsinə yönəlmiş mövcud strategiya və mexanizmlər mövzusunda panel müzakirələr aparılıb. Sonda samitin yekunlarına dair bəyanat qəbul edilib. Və biz gəldik Azərbaycana, biz gəldik öz yerinə doğmaq. Növbəti reportajımız müasir dövrün ən vacib mövzularından birinə həsr olunub uşaqların təhsilə marağın azalmasına. Bu problemi aradan qaldırmaq məqsədi ilə bir sıra ölkələrdə təhsil müəssisələri süni intellektə daxil olmaqla yeni texnologiyalardan fəal şəkildə istifadə edirlər. Tətbiq olunan yeniliklərin müsbət və mənfi tərəflərini Mərkəzi Asiya üzrə xüsusi müxbirimiz Rövşən İlyasov araşdırıb, izləyək. Müasir dünyada süni intellekt gündəlik həyatımızın ayrılmaz hissəsinə çevrilir. Smartfonlardan tutmuş istehsal və texnoloji prosesləri idarə edən kompleks sistemlərə qədər. Gəlmişkən, mən də süni intellekt tərəfindən yaradılan virtual aparıcıyam. Mənim vəzifəm insanların həyatını daha asan, təhlükəsiz və daha səmərəli etməkdir. Elə bu reportajın hazırlanmasında mənim də əməyim var. Bugün süni intellekt və onun tətbiqləri enerji, mədənçilik, kənd təsərrüfatı, səhiyyə, səsli köməkçilər, onlayn söhbət və kommunikasiya, proqram təminatı kimi sahələrdə effektivdir. Bununla birlikdə süni intellektin təhsildə tətbiq olunmadığını düşünmək də yanlış olardı. Süni intellekt inkişaf etdikcə təhsil də inkişaf edir və nəticədə bir sıra ölkələrdə təhsil sektorunda süni intellekt və texnologiyalardan geniş istifadə olunur. Qazaxstan da bu ölkələr sırasındadır. Yeni dövrdə uşaqlarda təhsilə maraq artırmaq üçün süni intellektdən istifadə etməyə məcburuq. Çünki bizim dövrdə məlumat əldə etmək üçün müxtəlif kitabxanalara müraciət edirdik. İndi hər şey internetdə var və uşaqlarda maraq oyatmaq çətinləşib. Amma süni intellekt vasitəsilə biz maraq oyada bilərik. Məsələn, hər hansısa bir mövzunu müzakirəyə çıxardırıq və uşaqların fikrini öyrəndikdən sonra həmin fikri süni intellektdə ünvanlayırıq və beləcə müzakirələr əsasında onlarda maraq oyanır. Bəli, süni intellektin təhsildə tətbiq olunması bir çox problemlərin həllində böyük rol oynayır. Digər tərəfdən, təhsil sistemindəki bütün çatışmazlıqları aradan qaldırmaq üçün süni intellektin yeganə çıxış yolu hesab edilməsi düzgün yanaşma olmazdı. Süni intellektin təhsildə tətbiqinin həm müsbət, həm də mənfi tərəfləri var. Bir tərəfdən biz müəllimlər üçün yaxşıdır, işimizi asanlaşdırır. Lakin digər tərəfdən plagiatla çox rastlaşırıq.
Məsələn, mənə dərsin planı lazımdırsa, bunu süni intellekt edir. Amma şagirdlər ev tapşırığını edərsə, burada problemlərlə üzləşirik. Çünki süni intellekt hamıya eyni suala eyni cavabı verir. Bu baxımdan yeni nəslin hər hansı bir mövzuya yaradıcı yanaşma məsələsində çox ciddi problemlər yaşanır. Ağıllı sinif otaqlarının yaradılması ilə şagird-müəllim əlaqəsinin və məktəblilərin dərsə motivasiyasının izlənməsi şübhəsiz ki, təhsil sistemində bir sıra irəliləyişlər yaradır. Bununla belə, süni intellektin təhsil sistemində tətbiq olunması ilə bağlı tədqiqatlar davam edir. Bu gün uşaqlara kitab oxumaq maraqlı deyil. Mən tez-tez debat üsuluna əl atıram. Məsələn, süni intellekt və şagirdlər arasında debatlar təşkil edirəm. Təbii, süni intellektin öz fikri yoxdur. O yalnız faktlara əsaslanır. Lakin belə olan halda şagirdlərin də yaddaşında nələrsə qalır. Onlara bu bir növ oyun kimi gəlir. Amma müasir gənci nəyisə öyrənməyə başqa nə cür məcbur edəsən? Qazaxıstanın təcrübəsi onu göstərir ki, süni intellektin təhsil sisteminə tətbiqi sadəcə yeni trend deyil. Bu yeniliyin tətbiqi gənclərin müasir dünyanın texnoloji çağırışlarına hazır olması baxımından böyük əhəmiyyət kəsb edir. Rövşən İlyasov, Cəmən İlyasov, Azərbaycan Televiziyasının Mərkəzi Asiya Bürosu, Qazaxıstan, Astana. Əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası olduqca vacibdir. Bu baxımdan əlilliyi olan şəxslərin peşə əmək reabilitasiyası mərkəzi böyük əhəmiyyət daşıyır. Hazırda mərkəzdə 150-yə yaxın şəxs var. Burada onlar üçün müxtəlif peşələr üzrə peşə hazırlığı və peşə reabilitasiyası həyata keçirilir. Bugün təşkil olunan infotur zamanı da təqdim edilən xidmətlər barədə məlumat verilib. Bildirilib ki, mərkəzdə bu ilin ötən dövründə 230-dan çox əlilliyi olan şəxsə xidmət göstərilib. Bu saat olan son məlumatları təqdim etdik. Növbəti buraxılışımızda yenidən görüşəcəyik.